Cənubi Qafqazda sülh gündəliyinin hazırlanmalı olduğu bir vaxtda Ermənistanın başnaziri Nikol Paşinyan təxribat xarakterli növbəti açıqlamalarını verib. Qarabağ mövzusuna toxunan başnazir bildirib ki, Azərbaycanla sülh müqaviləsində bununla bağlı bənd ola bilməz. Maraqlı məqamsa ondan ibarətdir ki, bir neçə ay öncə Azərbaycanın təklif etdiyi 5 baza prinsipinə müsbət yanaşdıqlarını bildirən ermənilər indi bunu sanki inkar edirlər. Xatırladaq ki, baza prinsipləri tərəflərin ərazi bütövlüyü və təhlükəsizliyi ehtiva edir. Qarabağ Azərbaycanın daxili işidir və orada bütün məsələləri Azərbaycan həll etməlidir. Ermənistanın hər hansı formada bu məsələlərə müdaxilə etmək haqqı və hüququ yoxdur. Bizim üçün vacib olan Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması və gələcəkdə bir-birinə qarşı ərazi iddialarının olmaması və normal qonşuluq münasibətlərinin formalaşmasıdır. Paşinyan həmçinin qeyd edib ki, Azərbaycan Qarabağ mövzusunu bizimlə yox, qondarma rejimlə müzakirə etməlidir. Əlbəttə ki, başnazirin media vasitəsilə bu cür nalamıxa vuran açıqlamalar verməsi ilk deyil. O dəfələrlə gah sülhə hazır olduqlarını bildirib, gah da Qarabağ mövzusunun onlar üçün müzakirə predmeti olmadığını dilə gətirib. Lakin bu açıqlamada diqqət çəkən başqa bir məsələ var. Heç Ermənistanın belə illərdə müstəqilliyini tanımadığı qondarma rejimlə Azərbaycan nəyi müzakirə etməlidir? Paşinyanın bu açıqlaması növbəti erməni hiləsidir və işlətdiyi qondarma arzaq ifadəsi də bilavasitə bunu göstərir. Ermənistan özünü kənara çəkməklə, dolayısıyla münaqişə tərəfi kimi Qarabağda yaşayan erməniləri təqdim etmək istəyir ki, bu da qeyri-iradi olaraq avtomatik erməni tərəfinin müstəqil bir subyekt kimi tanınması anlamına gələ bilər defakto. O baxımdan Azərbaycan üçün bu qəbul edilən bir məsələ deyil. Harda görülüb ki, təslimiyyət sənədinə kapitulyasiya qol çəkən bir dövlət proseslərdə diktə edən tərəf olsun? Qeyd edək ki, ötən gün Azərbaycanla Ermənistan Xarici İşlər Nazirləri arasında növbəti görüş keçirilib. Müəyyən razılaşmalar da əldə olunub. Görünür, belə bir məqamda haylar yeni dividend qazanmaq, hələ də Ermənistan Qarabağdan əl çəkməyib görüntüsü yaratmaq üçün süni əngəllər formalaşdırmağa başlayıb.